Təhsil naziri qərar verməkdə tələsdi. Big Az xəbər verir ki, bu sözləri Azxəbər.com-a açıqlamasında təhsil eksperti Kamran Əsədov deyib. O, 189-190 saylı orta məktəbdə baş verən hadisə ilə bağlı danışarkən deyib. Məsələ iki tərəfli araşdırılmalı idi. İlk növbədə onu demək lazımdır ki, yeni təhsil naziri Ceyhun Bayramov öz operativliyi ilə diqqət çəkir. Bu çox təqdirə layiq haldır və sevindiricidir. Ancaq bu məsələyə araşdırılmadan qərar verilməməli idi. Məsələn, operativ araşdırılması üçün o müəllimin fəaliyyətinə xitam verilə bilərdi. Ancaq bu, əmirləşdirilməməli idi. Təhsil ekspertinin fikrincə, uşağa bədən xəsarətini müəllim yox valideyni getirib. Yəni, həqiqətən mi şagirdin sosial şəbəkələrdə yayılan bədən xəsarətlərinin səbəbi müəllimidir. Mən belə düşünmürəm. Yayılan görüntülərdən belə görünür ki, uşağa anası daha çox xəsarət yetirib. Biz eyni zamanda görürük ki, şagird öz valideyni tərəfindən də döyülüb. Ona görə düşünürəm ki, Məktəb Rəhbərliyi və Təhsil Nazirliyi məsələnin kökünü araşdırmadan qərar verməkdə çox tələsdi.